Bildirilib ki, tarixin ən böyük vaksinasiya kampeyni çərçivəsində son göstəricilərə əsasən bütün dünyada 138 milyon dozadan çox COVID-19 əleyhinə vaksin vurulub. Gündəlik vaksin olunanların sayı isə 4,85 milyon nəfərə çatıb. Məlumatda qeyd olunub ki, Amerikada vaksinasiyanın başlandığı 14 dekabr 2020-ci il tarixindən etibarən 44,4 milyon doza vaksin vurulub ki, bu da əhalinin 100 nəfərinə 13,5 doza edir. Ümumi vaksinasiya proqramı çərçivəsində Çində 31,2 milyon, Avropa İttifaqında 17,7 milyon, Böyük Britaniyada 13,1 milyon doza vaksin vurulub. Vaksin edilənlərin sayının əhalinin ümumi sayına nisbətdə ən yüksək olduğu ölkə İsraildir. Bu ölkədə artıq 5,7 milyon doza vaksin vurulub ki, bu da əhalinin hər 100 nəfərinə 63,8 doza edir. Bu arada dünyada 107 milyon 411 435 nəfərdə koronavirus aşkarlanıb. Virustan 2 milyon 351.192 xəstə ölüb, 79 milyon 322.447 nəfər sağalıb. Şimali Amerikada 31 milyon 824.187, Avropada 31 milyon 553.849, Asiyada 23 milyon 711.484, Cənubi Amerikada 16 milyon 557.882, Afrikada isə 3 milyon 712.855 nəfərdə koronavirus aşkarlanıb. Virusa yoluxma sayına görə ilk beşlikdə olan dövlətlər Amerika, Hindistan, Braziliya, Rusiya və Böyük Britaniyadır. Türkiyədə isə indiyədək 2 milyon 548.195 nəfər COVID-19 xəstəsi olaraq səbt olunub. Onlardan 2 milyon 437.382 nəfər sağalıb, 26.998 nəfər isə vəfat edib.